Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sentyabrın 12-sində gecə saatlarında Ermənistan Silahlı Qüvvələrinin diversiya qrupları dövlət sərhədinin Kəlbəcər, Laçın, Daşkəsən istiqamətində ərazi reliefindən və dərə boşluqlarından istifadə edərək bölmələrimizin arxasına sızıblar. Oxu24.com xəbər verir ki, bunu Müdafiə Nazirliyinin Mətbuat Xidmətinin rəis müavini Polkovnik Leytenant Anar Eyvazov keçirdiyi brifingdə deyib. Erməni hərbiçilər Azərbaycan bölmələrinin ətrafını və təminat yollarını minalamağa çalışıblar. Təbii ki, ordumuzun bölmələri tərəfindən tədbirlər həyata keçirilib və nəticədə qarşıdurma baş verib. Anar Eyvazov qeyd edib.